Hey yo dostlar, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Necəsiniz, nə var, nə yox? Emin Vərxanov Kanada Manitoba provinsi Winnipeg şəhərindən. Bu günlər sizə çox maraqlı bir video çəkəcəm. Yəni mənə görə maraqlıdır və inanıram ki, izləyicilərə də maraqlı olacaq. Çünki çox adamın beynində sual var ki, Avropa yoxsa Kanada, nə bilim, Amerika yoxsa Kanada. Bu günləri sırf Avropa və Kanada fərqini sizin üçün çəkib izah eləyəcəm. Bir çox hissələri əhatə eləyəcək. Rahat əyləşin və videoya diqqətlə baxın. Başlayaq. Əvvəlcədən onu demək istəyirəm ki, kanala abunə olub, videonu bəyənməyi unutmayın və çox az qalıb 3000 olmağımıza. Statistikaya yenə də baxıram, kanala abunə olmadan video baxanların sayı daha çoxdur. Təəssüf olsun ki, zəhmət olmasa kanala abunə olun və videoya baxın. Daha çox videoların gəlməyi üçün çox insan lazımdır və çox insan olanda çoxlu da mövzular olur, suallar olur, cavablar olur və interaktiv belə sizin üçün videolar çəkib paylaşacağam. Əlavə də onu demək istəyirəm ki, kanala iyanə eləyənlərə əvvəzdən təşəkkürümü bildirirəm və iyanə eləmək üçün də aşağıda sizin üçün Patreon linkini əlavə edirəm. Ümumi olaraq deyim ki, nələri əhatə edəcək bu video? 1. İmmiqrasiya proqramları həm Avropa, həm də Kanada üçün. 2. Ölkələrin əsas iqtisadiyyatı nədən asılı olduğunu. 3. Təhsil proqramları, təhsil şansları və tələbələr üçün səmərəli olan hər hansı bir aktivitilər. 4. Vergi sistemi necə tənzim olunur, hansında daha çox, hansında daha azdır. 5. Work-life balance, yəni ki, iş və işdən kənar həyatın balanslaşdırılması, hansında daha çoxdur, hansında daha yaxşıdır. 6. Qurula bilən bizneslər, Kanadada hansı biznes növü məşhurdur, Avropada hansı biznes növləri məşhurdur və bu kimi məlumatları sizinlə bölüşəcəm. Diqqətlə qulaq asın, çox maraqlı bir mövzu olacağına əvvəlcədən inanıram. Başlayaq birincidən, immiqrasiya proqramları. İmmiqrasiya deyəndə hər kəsin ağlına iki ölkə gəlir, Kanada və Almaniya. Amma nəzərə almaq lazımdır ki, Avropa tək Almaniyadan ibarətdir, nə də ki, Kanadada tək bir immiqrasiya proqramı yoxdur. Müxtəlif immiqrasiya proqramları var. Və ümumi olaraq onu deyim ki, sizə immiqrasiya şansları daha çoxdur bu Kanadada, bəli, Kanadanın sizə təklif elədiyi immiqrasiya şansları daha çoxdur, Avropada isə bir qədər azdır. Avropaya hər hansı bir yolla gedib çıxanlar və yaxud da ki, ən rahatı olan Polşa vizası ilə işçi vizası və yaxud da ki, tələbə vizası ilə gedirlər, daha sonra başqa Avropa ölkələrinə, İsveçə, Almaniyaya və digər ölkələrə keçid eləyirlər, ora immiqrasiya eləyirlər. İndi bu ola bilər qaçqınlıq yolu ilə və yaxud da ki, hər hansı bir immiqrasiya növü ilə, o barədə danışmaq istəmirəm, çünki mövzumuz odur. Kanada isə elə bir spesifik ölkədir ki, yəni bu okeanın obri tərəfində atıblar bu ölkəni, yaradıblar ora. Sən istəsən qeyri-qanuni su yolu ilə də gedib çıxa bilmərsən ora. Sərhəddə ki, sənin Kanadaya gedib çıxmağın üçün mütləq ki, Avropaya gedməlisən. Almaniyadan hər hansı bir yolla gedəsən və yaxud da ki, UK-dən, İngiltərədən gedməlisən ki, həmin o okeanı keçib Kanadaya çıxasan. Ona görə də bu biraz çətinləşdirir. Amma Avropada ölkələr arası sərhədlərdə bəzən sizin şansınız gətirə bilər. Olduğunuz resident permiti, sizin yaşayış icazəsinin olduğu ölkədən fərqli bir ölkəyə immiqrasiya eləyə bilərsiniz və bir müddət sonra orada hər hansı bir proqramlarla və yaxud da ki, vəkil tapıb bunu qanuni eləyə bilərsiniz. Yəni, illegal yolla qaçqın kimi gedib, sonradan da bunu legallaşdıra bilərsiniz. Amma Kanadada biraz bu çətindir. Yəni, necə deyim sizə, qaçqın yolu ilə gəlmək proqramları çox azdır. İmmiqrasiya proqramları rəsmi olaraq, həm də ki, legal olaraq çoxdur. Məsəl üçün, azlıqlar üçün nəzərdə tutulmuş, tək valideynlilər üçün nəzərdə tutulmuş və yaxud da ki, sizə deyim, express entry proqramı, ailəvi proqramlar üçün, yeni evlilər üçün, sponsor viza üçün, partner viza üçün müxtəlif cür immiqrasiya proqramları var. Hamısının da öz şərtləri müxtəlifdir. Yəni, Kanada ilə Avropanın müqayisəsində Kanada məncə biraz çox udur bu hissədə. 1-0 Kanadanın xeyrinə. İkinci hissiyə keçək, iqtisadiyyatı. Ümumi olaraq onu deyə bilərəm ki, sizə Kanada ölkənin öz adı, ilk insanların da dilindən gəlmiş Kanata sözündən götürülüb və böyük kənd deməkdir. Yəni ki, bu ölkə kənd təsərrüfatı, agriculture, əkinçilik, nə bilim, belə bu kimi sahələrdə daha çox məşhur olub və bu ilə özünü tutub ölkənin iqtisadiyyatını qaldırıb. Təbii sərvətlər burada daha çoxdur və belə deyim, yeniliklər, texnologiya sahələri, artificial intelligence, süni intellekt və bu kimi irəliləyişlər Kanadaya biraz gec gəlib çıxıb. Çünki
dövlət olaraq, iqtisadiyyat olaraq fokuslanıblar ki, biraz kənd təsərrüfatından daha çox və yaxud da ki, istehsal qabiliyyətini yüksəltməyə, təbii sərvətlərə fokuslanmış proqramları artırmağa Avropa ilə biraz uduzur. Amma Avropada biz görürük ki, startaplar daha çoxdur, xüsusilə də ki, texnologiya sahəsində, telekommunikasiya sahələrində, maşın sənayesində, sonra elektrik, elektronika, IT sahələrində daha çoxdur. Hətta Kanada'da software developer maaşı 54-75 min illik aralığında dəyişir və bu çox yüksək bir maaş da sayılmır. Amma Avropada sən daha çox maaş ala bilərsən. Seniorun maaşı və yaxud da ki developer managerin maaşı daha çoxdur Kanadaya nisbətən. Fikirləşə bilərsən ki, biraz çox yaşayış səviyyəsi yüksək olan ölkəyə köçsəm orada da daha çox maaş alaram. Düzdür, orada vergi də daha çox olacaq. Mən ümumi olaraq Skandinaviya ölkələrinin bu hissəyə hələ salmayacağım. Çünki Avropa Skandinaviya ölkələrindən tam fərqlidir. Skandinaviya ölkələrinin vergiləri də daha çoxdur. Danimarkanı hələ nəzərə alsaq, 40-45-50-55% də sizin gəlir vergisindən tutula bilər. Düzdür, onların maaşları da çox olur, yaşayış səviyyələri də yüksəkdir, amma indi bu başqa mövzudur da. Sırf Avropanı, Qərbi, Mərkəzi, Şərqi Avropanı nəzərdə saxlayıram. Texnologiya sahəsində daha çox inkişaf eləyib. Burada hesab bir-bir olacaq. İncimə Kanada, amma düzünü demək məcburiyyətindəyəm. Yəni, necə deyim, Kanada ölkə olaraq torpağa daha çox bağlıdır. Torpaqdan nəyisə çıxarmağa və torpaqdan nəyisə əmələ gətirməyə yönəlib. Hətta mənim də əvvəlki videolarıma bura təzə gələndə, keçən yayda görürdünüz ki, əkincilik, nə bilim, bağçılıq zad bu kimi işlərlə məşğul olurdum. İstər-istəməz adam gələndən sonra öyrəşir də burada. Eləcə də Avropadan da bura köçənlər var ki, mən bizim universitetin professorlarından da deyə bilərəm ki, onlar qida sahələrində və yaxud da ki, kimya sahələrində professorlar var ki, sosial şəbəkədə daha çox əkinçiliklə özlərini daha çox ad qazanıblar. Yəni istər-istəməz ölkə sizi biraz torpağa daha çox bağlayır. Keçək bu mövzunu iqtisadiyyatı barəsində danışdıq. İqtisadiyyatdan Avropa gəldi bir-bir oldu bu müqayisədə. Üçüncü mövzu təhsil mövzusu. Biz bilirik ki, Avropa təqaüdləri ilə, pulsuz təhsili ilə daha çox məşhurdur. Kanada isə biraz yox. Sırf, belə deyim, Kanadada məktəbi oxuyub, daha sonra universitetə müraciət eləyənlər, student loan məsələsi, təhsil haqqını ödəmək üçün 30-40 min 3 illik, 4 illik proqram üçün təhsil krediti götürürlər, student loan deyirlər buna və onu qaytarmaq üçün də məcburdurlar. Daha sonra iş tapsınlar, işləsinlər. Amma Avropada belə bir problem yoxdur. Avropalıların özü pulsuz təhsildən yararlana bilirlər. Demək olar ki, 80% Avropa ölkələrində yerli tələbələr üçün təhsil pulsuzdur. Eləcə də əcnəbi tələbələr üçün daha çox təqaüd şansları var. Deyə bilərəm ki, məsəl üçün Almaniya biraz çətindir, amma mövzumuz sırf Almaniyadandır. Fransada təqaüd proqramları var, Şərqi Avropada daha çox təqaüd proqramları var, təhsil haqqının ucuz olması da daha çoxdur. Qərbi Avropaya gedəndə biraz bu təhsil haqqı bahalaşa bilər, Mərkəzi Avropada təhsil şansları və təhsil haqqı da qalxa bilər, amma təqaüd şansları da mütləq ki, orada da var. Və təhsilin tələbələrə verdiyi dəyər Avropada daha çoxdur. Nəyə görə? Tələbələr üçün ayrılan startup mövzuları və yaxud da ki, tələbələr üçün yaranan şanslar, hər hansı bir şirkətlərdə, tanınmış şirkətlərdə gedib təcrübə keçmək daha çoxdur. Eləcə də tələbələrə verilən dəyər daha üstündür digər insanlara nisbətən. Mən özüm bildiyiniz kimi Litvada və Maltada bir müddət yaşamışam, Litvada oxumuşam, Maltada da universitetdə təcrübə proqramı keçmişəm və daha sonra da şirkətdə təcrübə proqramı keçmişəm. Ümumi olaraq bu gördüklərimdən sizə deyə bilərəm ki, Avropada tələbələrə daha çox üstünlük verilir və onların hüquqları da biraz daha çoxdur və şansları da daha çoxdur bəzi proqramlardan yararlanmaq üçün. Eləcə də tələbələrə verilən dəyəri nəyə deyirəm? 50% transport haqlarından yararlana bilirlər endirim kimi. Məsəl üçün, Avropada tələbə olmayan insan full ticket ödəyirsə, yəni tam bilet ödəyirsə, tələbə bunun 80% və yaxud da ki 50%-ni ödəyir. Mən Litvada 3 aylıq tələbə kartı üçün 15 euro ödəyirdim və 3 ay içində limitsiz istənilən vaxt gediş-gəliş var idi. Hətta Litvanın içində
hər hansı bir şəhərlər arası yola gedirsənsə, orada 50% endirim var idi və ümumi olaraq da public transportlarda da ki, sizə endirim verilirdi. Bu da ki, yəni 3 ay içində limitsiz 15 euroya təmin olunurdu. Maltada da belə bir şey var idi və digər bir Avropa ölkələrində də tələbələr üçün ümumi olaraq şanslar daha çoxdur və şanslar deməyək, biraz hörmət daha çoxdur. Kanada'da isə bizim universitetin təklif elədiyi $286 verirsən tiket alırsan və düzdür orada subsidiyalar var. Cüzi bir məbləği universitet qarşılayır. Orada $20 yenəsə belə bir şey güzəşt olunur tələbəyə. Amma yenə də sən $250 daha çox ödəyirsən. Başqa bir məsələ var ki, məni Kanada'da biraz necə deyək, culture shock yaşatdı. Culture shock bilmirəm nə deməkdir bizim dillə. Yəni mədəniyyət nəysə belə bir şey yaşatdı mənə culture shock. Bir də onu da deyim sizə ki, culture shock barədə video görmək istəyirsinizsə, onunla da sizin üçün çəkə bilərəm. Kanada'da yaşadığım culture shocklar nələrdir? Rəydə yazın, görmək istəyirsinizsə, onu da sizin üçün mütləq çəkərəm. Bəli, Kanada'da təhsil barəsində culture shock yaşadım mən burada. İnsanlar təqaüdlərdən xəbərsizdir. Bunların beynində bir şey var ki, tələbələri. Sən dövlətdən student loan götürməlisən. Bu biraz elə bir ki, beyinlərində proqramlaşdırıb ki, sən dövlətə daim vergi verməlisən, sən bu sistemi yaratmalısan. Uşaqlıqdan beyinlərində bu oturulub, amma Avropada belə bir şey yoxdur. Araşdırdığım məsələlərdən irəli gələrək bunu deyə bilərəm ki, Avropa 2-1 təhsil mövzusunda irəli keçdi. Keçək növbəti bir mövzumuza. Kanada və Avropa mövzusunda video çəkirəmsə vergi mütləq olmalıdır. Vergilər insanları, bəzi insanları boğaza yığıb, bəzi insanlar isə bundan xoşbəxtdirlər. Kanada'da vergi ödəmək falan, sən mütləq vergi ödəməlisən ki, pulsuz tibbi xidmətlərdən yararlanasan, bir çox güzəştlərdən yararlanasan. Amma ki, bu Avropada belədir. Hətta mən sizə deyim ki, Avropada əgər sən iki işdə işləyirsənsə, bəzi ölkələr var ki, sən şirkətə, öz full-time işlədiyin şirkətə gedib deyirsən ki, mənim ikinci işim də var part-time kimi. Onlar sənin üçün gəlir vergisindən bir 15%, 20% azalma edirlər, çünki sənin ikinci işin də var. Sən ona da vergi ödəyirsən. Amma Kanada'da elədir. Nə qədər çox işləyirsənsə, o qədər da çox vergi verirsən. Və nəticədə də insanlar fikirləşirlər ki, çox işləyib, çox vergi ödəməkdənsə az işləyib, elə normal vergimi ödəyərəm. Bu da biraz insanları tənbəlləşdirir deyə bilərəm. Çox işləmək istəyən daha çox vergi verir, amma Avropada belədir. Avropada görürsən ki, insanlar part-time işləyirlər. Mənim dostlarım var ki, Maltada, Maltalıların özü 3 işdə işləyir. Səhər gedir 7-dən 1-ə qədər mağazada, saat 2-dən 9-a qədər, 10-a qədər restoranda və həftə sonları da ki, gedir baxıcılıq eləyirlər və bu kimi işlərlə məşğul olurlar. Eləcə də Maltada təcrübə keçdiyim şirkətdə bir IT menecer var idi. O IT menecer də boş vaxtlarında, həftə sonlarında işdən sonra gedirdi, fotoqraf kimi işləyirdi. Yəni insanlar hard workingdirlər. Bu sistemi beyinlərinə qoyublar ki, daha çox qazanmaq istəyirsənsə, daha çox işləməlisən. Kanada'da isə insanlar bir sənə elə bir ki, relaxdılar. Pensioner düşüncəsində biraz istirahətlərinə daha çox önəm verməyi fikirləşirlər və bu da vergidən məncə asılı olan bir məsələdir. Çünki sən çox işləyib daha çox vergi verirsən. Normal olaraq insan fikirləşir ki, mən niyə görə daha çox vergi verim? Qazancımın çox hissəsini vergi verməkdənsə elə oturub özüm üçün istirahət eləyərəm, az işləyərəm və kinoya, Netflix-ə baxmağa daha çox vaxt ayırıram. Bu da məncə üst bir Avropanın üstünlüyünə nəticələnir. Keçək növbəti bir hissəsinə. Work and life balance. Bu nə deməkdir? Həm işə vaxt aya bilirsən, həm istirahətə vaxt aya bilirsən. Bunları balansda saxlaya bilirsən. Nə çox işləmirsən, nə işi evə gətirmirsən, nə istirahəti işə gətirmirsən. Bunu diqqət eləmək məsələsi. Kanada'da nə dərəcədə bu var, Avropada nə dərəcədə var, onu indi sizin üçün izah edeyim. Normal Kanadalı öz maaşını yığıb və 2 ildən, 1 ildən, müxtəlif vaxtdan sonra gedib 3 ulduzlu, 4 ulduzlu istirahət eləməyi düşünür. Amma Avropalılarda belə bir mindset yoxdur. Çünki Avropalılar istənilən vaxtı gedib istirahət eləməyi, bunun mümkünlüyünü yaşaya bilirlər. Yeni il olsun və yaxud da ki, digər bir bayramları, Easter olsun. Sərhədlər çox yaxındır bir-birindən və istənilən vaxt gedib hər hansı bir ölkəyə bugün səhər çıxıb sabah axşam gələ bilərlər və yaxud da gələ bugün axşam özündə gedib gəzib gələ bilərlər. Bu həm ölkələrin bir-birinə yaxın olmağı, birlik ölkələrinin, həm də ki səyahətlərin biraz ucuz olmağına görə insanlar daha çox
bu balansı saxlaya bilirlər. Amma Kanadalılar isə məcburdurlar ki, daha çox işləsinlər. Başqa bir məsələni deyim ki, biraz qarışıqlıq var. Avropada lobbiçilik elə də çox yüksək dür. İşləsən siyasətdən, nə bilim, öz partiyavı dəstəkləməkdən, bunu daha çox irəli sürməkdən, bu kimi şeylər Avropada elə də yayılmış bir məsələdir, amma ki Kanadada daha çoxdur. Hətta partiya dəstəkçiləri, hər həmin öz partiyası var, onlar qruplaşırlar və strike eləyəndə, necə deyirlər, strike bilmirəm nədir, meeting-dür, sadəcə bu, nəsə də strike eləyəndə bu hər partiyanın öz nümayəndələri olur ki, işçilər qruplaşırlar və onlar başqa bir ideyanı irəli sürürlər, başqa bir partiyanı dəstəkləyənlərə də qarşı gəlirlər. Bu kimi lobbiçilik, partiyalar və siyasi məsələlər işə daha çox yanaşır və əlavə olaraq da Kanadada işsizlik üçün ödənilən məbləğ, məsəl üçün 6 aydır. Sən əgər son 1 ildə işləmirsən və orada heç bir problem olmayıbsa iş yerindən, sən işdən çıxırsansa və yaxud da ki, çıxarılırsansa 6 ay kompensasiyasına ödənilmək proqramı var. Avropada amma bu çox da yayılmış bir məsələdir. Məncə bu Kanadanın üstünlüyü kimi düşünə bilərəm, amma ki işçiyə nə qədər sən işsizlik maaşın daha uzun müddətdə versin, işçinin işləmək istəyi də azalar. Ona görə də Avropada elə bir şey yoxdur. Məncə ikisinə də point vermək ola bilər burada. 4-2 eləyək bunu. Çünki bəzi insanlar fikirləşirlər ki, işsizlik maaşının uzun müddətdə olmağı daha xeyirlidir. Bəzi insanlar fikirləşir ki, əksinə bu insanları tənbəlləşdirir. Ona görə də bu fikirlər biraz qarşı olduğu üçün hər ikisinə xal vermək istəyirəm. 4-2 eləyək, bundan yekunlaşdıraq həmin bu məsələni. Və keçək ən maraqlı mövzuya. Biznes qurmaq Avropada, Kanadada hansı biznes daha məşhurdur, insanların yönəldiyi biznes növləri hansılardır, onu deyim sizə. Yenə də dediyim kimi, Kanadalılar torpağa daha çox bağlıdırlar. Bu Amerikada da var. Real estate biznesi. Avropada elə də çox yayılmayıb bu, amma Kanadada, Amerikada burada biz daha çox eşidirik ki, real estate agentsləri daha çox qazanırlar, onların nə bilim Lamborghini-ləri var, Ferrari sürür, nə işləyirsən, mən real estate agentəm və bunun da daha çox gəliri, ev alqı satqılarından daha çox qazancı, kirayədən daha çox qazancı var. Məsələn, Azərbaycanda olur ki, realtor evə adam gətirir və realtor gedəndən sonra alanla satan öz aralarında əlaqə qururlar və deyirlər ki, buna faiz vermək nəsə, nə mən verim faizin, 1% nə də ki, sən ver 2%, gəlirlə öz aramızda bunu həll eləyək. Kanadada elə bir şey yoxdur. Kanadada qanunla bu var ki, əgər agent evə alıcı gətiribsə və satıcıya alıcını təklif eləyirsə, mütləq ki, oradan öz xidmət haqqını götürəcək. Əgər satıcı ilə alıcı öz aralarında danışsalar da belə, özəlləşdirmə idarəsi var da, necə ki, evin addan ada keçirilməyində həmin adamdan evi alıbsa, agentə mütləq ki, o pul çatacaq. Agent öz haqqını qorumaq üçün gedib məhkəməyə verə bilər və 100% oradan pulunu alacaq. Bu kimi biznes növü daha məşhurdur Kanadada, amma Avropada bu məşhurdur. Avropada daha çox startaplar, daha çox texnologiya sahələrində və yaxud da ki, hər hansı bir proqramlaşdırmanı yazıb bir çox software-lar, application-ların qurulmağı daha çox populyar yayılıb, nəinki Kanadadakı kimi real estate biznesləri. Kanadada ümumi olaraq baxsaq, sosial sahələrə daha çox yatırımlar olunur, daha çox biznes növləri var orada, amma Avropada bu sırf texnologiyaya yönəlib. Bunda da yenə də iki xal verəcəm, çünki real estate-dən daha çox pul qazanmaq olur və texnologiyanın daha çox inkişaf eləməyi sırf Avropada var, Kanadada yoxdur deyə bunu Kanadadan xal kəsə bilmərəm. Kanadanın da özünə uyğun biznesi var da, torpağa bağlıdırlarsa ev alqı satqıları məsələləri Kanadada daha çoxdur. Yəni bu işdə var, bu da inkişaf eləyib. Ona görə də hər ikisinə xal verəcəm. Hesab məncə 5-3 oldu. 5-3 və ümumi olaraq mənim gördüyüm, analiz elədiyim şəxsi fikrimdən irəli gələn bir məsələdir. Ola bilər ki, kimsə bununla razılaşmaya bilər, amma ki sağlam bir müzakirəyə, faktlara əsaslanmış müzakirələrə açıqam, rəydə sizin fikirlərinizi gözləyirəm. İstədiyiniz sahənin, hansı ki 6 dənə mövzunu sıraladım sizin üçün, oradan hansısa biri ilə razı deyilsinizsə, mütləq ki
qeyd eləyin və sizlə müzakirələr eləyək rəylərdə. Eləcə də görmək istədiyiniz videonu mütləq ki rəydə yazın, kanala abunə olun, bəyənməyi unutmayın. Dostlarınızla da paylaşın, çünki Kanada'ya gəlmək istəyir. 3000 izləyici sayına görə sizin üçün çox özəl bir video paylaşacağam. Onun bir hissəsini uşaq çəkmişəm. Sadəcə sizdən dəstəyinizi gözləyirəm. Emin Varxanov, Kanada, Manitoba Provinsi, Winnipeg şəhərindən. Növbəti videolarda görüşənə dək, hələlik.